söhbətimiz yenə də Amerikada nəqliyyatla bağlıdır. Demək, bunun səsini alım ki, rahatlıq olsun. Demək, əvvəlki söhbətlərimizdə, blog yazımızda mən qeyd eləmişdim ki, Amerikada sürücü imtihanından keçmək çox rahatdır. Məncə bu biraz tələsik verilmiş qərardır. O baxımdan ki, burada sürücü adını almaq o qədər asan deyil. Asan nədir? Asan imtihanın birinci hissəsidir. Hansı ki, bizdə Azərbaycanda ən çox ona görə insanları incidirlər. Məsələn, bizim bu test dediyimiz şeyə görə də, yəni Azərbaycanda ondan keçməyin 800-700 manat xərci var. Sonra o prava almağın, sürücülük vəsiqəsi almağın ikinci mərhələsi sürməkdir, avtomobili idarə eləməkdir. Deməli, birinci hissə yazılı imtihandan keçirsən, testdən keçirsən, Azərbaycanda olduğu kimi. İkinci hissə də öz sürücülük məharəti, qabiliyyəti göstərirsən. Amerikada yazılı imtihan, yəni test, yaratmaz kimi tərtib olunmur, məntiq əsasında sürücülüyün qaydalarının bazasına və əsaslanan suallar qoyulur və azca ağlı olan adam ondan rahat adlaya bilir. Açıq deyim ki, asandır, yəni azca sürməkdən, yol hərəkət qaydalarından anlayışlı olan adam o mərhələni çox rahat keçir. Məsələn, mən özümdən nümunə verim ki, mən düzdür Azərbaycanda yol hərəkət qaydalarını oxumuşdum. Amma Amerikada biraz spesifikadır, yəni biraz fərqlidir. Buna baxmayaraq, bir gün hazırlaşmaqla mən orada testdə düşən, kifayətdə düşən 40 sualdan 36-sını yazdım. Bu da kifayət elədi mənim keçməyimə. 40 sualın əgər 6-sını səhv eləsən, sən keçə bilmirsən. Bundan sonra gəlir ikinci mərhələ. Yəni, yazılı imtihanından keçəndən sonra məncə ondan keçməyə dərrakəsi olan problem yaşamamalıdır. Yəni, təkrar eləyirəm, uzunçuluq olmasın. Azərbaycanda kimi dolaşıq, abituriyenti çaşdıran, dolaşıqa salan suallar qoyulur. Məntiqi, rasional, yol hərəkətinin bazı prinsiplərindən bağlı suallar qoyulur. Onu keçəndən sonra gəlir sizin sürmək məharətdir. O çox incə işdir, dostlar, çox incə. Və onu, o imtihanı verəndə, yəni sürməkdən imtihanı verəndə sən başa düşürsən ki, niyə görə o yazılı imtihan o qədər rahatdır. Yəni, rahat ona görə rahatdır ki, onsuz da səni yüksək savadı, biliyi və müşahidə qabiliyyəti olan müəllim 15 dəqiqə ən müxtəlif yerlərdə test elətdirməklə sənin qiymət, sənin prava alıb-almamaq keyfiyyətində olduğu müəyyən edir. Yəni, sürücülüyün yol hərəkət qaydalarının bütün normativlərinin sən gözlənməyə borcusan. Orada da formal gözləməkdən söhbət getmir, qazı idarə etməkdən tutmuş, yol dəyişməyə, ətrafa diqqətə, güzgünü idarə etməyə qədər hər şeyə diqqət verir. Oradan keçmək çox peşəkarlıq tələb edir. Yəni, sürücülük vərdişin mənimsəməmiş insanın oradan keçməyə mümkündür. Buranı keçəndən sonra artıq sən Amerikada nəqliyyat idarə eləmək yüqqara malik olursan, nəinki Amerikada, bütün dünyada bildiyiniz kimi əksər ölkələrin sürücülük vəsiqəsi kimi Amerikanın sürücülük vəsiqəsi də dünyada işləyir. Həllik bu qədər.